Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın əməkdar müəllimi vəfat edib. Bir yazı reportu istinadən xəbər verir ki, Tədbir Mahmudov bugün 83 yaşında dünyasını dəyişib. Tədbir Mahmudov uzun müddət Neftçala rayon təhsil şöbəsinin müdiri çalışıb. Həmçinin o Azərbaycanda ilk təhsil muzeyini yaradıb. Oğlu Yaşar Babayev xalq artisti Arif Babayevin səhhətindən bəhs edib. Bir az xəbər verir ki, Babayev TV-yə açıqlamasında xanəndənin müalicəsinin yaxşı getdiyini deyib. O bildirib ki, atası hazırda Türkiye'de həkim nəzarətindədir, atam yavaş-yavaş sağalıb. 2 həftəyə Azərbaycana qayıdacaq. İnsult keçirmişdi. Sevinirik ki, müalicənin nəticəsi yaxşıdır.